Sıfırdan öyrənənlər üçün rus dili. Как вы? Necəsiz? Как ты? Necəsən? Как дела? İşlərin necədir? Как тебя зовут? Adın nədir? Можно познакомиться? Tanış olmaq olar? Рад знакомству. Tanışlığıma şadam. Ты женат? Və yaxud вы женаты? Siz evlisiz? Вы замужем? Siz ərdəsiz? Это ваши дети? Bu sizin uşaqlarınızdır? Откуда вы? Siz hardansınız? Где вы живете? Harda yaşayırsınız? Кем вы работаете? Sənətiniz, peşəniz nədir? Nəçi işləyirsiniz? Əzizlərim, bundan da çox gündəlik və başqa bir mövzularla aid daha çox cümlələr bu ikinci kitabımdadır. İçərisində görürsüz necə qalındır. İçərisində 3000-dən artıq cümlələr var. Bu kitabı siz PDF variantında əldə edin və daima yararlanın. Necə əldə etmək? Aşağıdakı nömrə ilə əlaqə saxlayın.